Salyanda Novruz bayramı münasibətilə təntənəli bayram festivalı keçirilib. Festivalda Salyan rayon icra hakimiyyətinin başçısı Rüstəm Xəllilov, Azərbaycan Respublikası Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev, hüquq mühafizə orqanlarının rəhbərləri, Respublikamızın ayrı-ayrı bölgələrində fəaliyyət göstərən regional asan xidmət mərkəzlərinin və rayon ictimaiyyətinin nümayəndələri iştirak ediblər. Salyan rayon icra hakimiyyətinin başçısı Rüstəm Xəllilov və Azərbaycan Respublikasının Prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev milli adət-ənənələrimizi özündə əks etdirən əl işləri, milli mətbəximizin nemətləri ilə tanış olub, festival iştirakçılarını xalqımızın qədim el bayramlarından olan Novruz münasibətilə təbrik edib, onlara xoş əhval-ruhiyyə arzulayıblar. Sonra meydanın mərkəzində qurulan bayram tonqalı alovlandırılıb. Salyan Regional Asan Xidmət Mərkəzində keçirilən festivalda xalqımızın Novruz adət-ənənələrini özündə əks etdirən sərgilər, güşələr yaradılıb. Yerli şirkətlərin məhsullarından ibarət satış yarmarkası təşkil edilib. Milli personajların iştirakı ilə bayram tamaşası, konsert proqramı təqdim olunub. Dədə Qorqud, Bahar qızı və Novruz simvolları olan Keçəl və Kosa toplaşanları salamlayıb və tədbir iştirakçılarını xalqımızın ən gözəl bayramı olan Novruz bayramı münasibətilə təbrik ediblər. Bu il keçirilən Novruz bayramının əvvəlki illərdən fərqləndirən xüsusiyyətləri barədə danışan Salyan rayon icra hakimiyyətinin başçısı Rüstəm Xəllilov çıxışında söyləyib ki, ilk dəfədir ki, milli bayramımızın suverenliyin tam bərpa olunan müstəqil və qalib dövlət kimi bütöv Azərbaycanın ərazisində qeyd edirik. Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra bütün milli mənəvi dəyərlərimizin, adət-ənənələrimizin bizlərə qaytarıldığını, bu gün ölkə başçısı Prezident İlham Əliyevin və birinci vitse-prezident Mehriban xanım Əliyeva tərəfindən xalqımızın mənəvi dəyərlərinin yüksək səviyyədə qorunduğunu, eləcə də Müzəffər Ali Başkomandanın rəhbərliyi ilə bütövləşmiş yurdumuzun hər güşəsində şanlı qələbəmizin əbədi bahar gətirdiyi bu əziz bayramın zəfər ovqatı ilə qeyd edildiyini diqqətə çatdırıb. Festival Respublikanın və rayonun incəsənət ustalarının bayram tərənnüm edən çıxışları ilə davam etdirilib. Mirsah İbrahiloğlu, Muğan TV, Salyan.